Azərbaycanın Ankaradakı səfiri Türkiyənin zəlzələdən zərər çəkmiş bölgələrində məskunlaşan Azərbaycan vətəndaşlarına müraciət edib. Bu barədə səfiri Twitter'da paylaşım edib. Zəlzələdən zərər çəkmiş bölgələrdə məskunlaşan Azərbaycan Respublikası vətəndaşları təxliyə üçün 90 535 577 61 68 nömrəli qaynar xətt vasitəsilə səfirliklə əlaqə saxlaya bilərlər. Təxliyə yalnız zəlzələ bölgəsinə aiddir deyə tweetdə qeyd olunub. Xatırladaq ki, qardaş ölkədə baş verən dəhşətli zəlzələ zamanı 5 nəfər Azərbaycanlı həyatını itirib, 438 nəfər təxliyə olunub. Axtarış xilas etmə işləri davam etdirilir.